Salam, hər vaxtınız xeyir olsun, gününüz xeyirli uğurlu keçsin. Mən Gülşən Əşmova bugün sizlərə Naxçıvan Muxtar Respublikasında keçirilmiş sertifikasiya imtahanında istifadə olunmuş kurikulum suallarının izahını təqdim edəcəm. Ümid edirəm ki, bu izahım sizlər üçün faydalı olacaq. Əgər ardına gəlməyini istəyirsinizsə, kanala abunə olub, izahı bəyənib, paylaşmağı və son dərəcə yazmağı unutmayın. Gəlin çox vaxt itirməyə başlayaq suallarımıza. Ümumilikdə əvvəllərə asan sualları qeyd etmişəm. Sonlarda isə sualların dərəcələri qismən çətinləşir. Başlayaq birinci sualdan. Şagirdin fəaliyyətini izləmək məqsədilə aparılan qiymətləndirmə hansıdır? Bu rahat bir sualdır. Ümumilikdə biz bilməliyik ki, qiymətləndirmənin 3 növ var. Söhbət məktəb daxildən gedirsə 3 növ var. Hansılardır? Diaqnostik, formativ, summativ. Diaqnostik ilkin diaqnoz qoyur, ilkin vəziyyəti dəyərləndirir. Formativ isə uşağın fəaliyyətini izləyir. Summativ isə yekun bir növ belə deyim ki, qiymətlər nəticəyə əsaslanır. Bizdən də soruşur ki, fəaliyyətini izləmək, qeyd etdik ki, fəaliyyəti izləyən hansı idi? Formativ qiymətləndirmə. Deməli, doğru cavabımız olacaq B variantı, formativ qiymətləndirmə. Keçək növbəti testimizə. Növbəti testimizdə qeyd olunub ki, deməli, şagird dərsə gecikir, müəllim isə şagirdi qapıda saxlayır və danlayır. Burada müəllim təlimi təşkilinə dair hansı tələbi pozub? Baxın, şagird dərsə gecikir. Müəllim isə onu danlayır. Əslində müəllimin şagirdi bir növ belə deyim ki, danlaması düzgün bir məsələ deyil. Niyə? Çünki onun sağlam psixologiyasına zədə vermiş olur da, belə deyək. Yəni həmin uşağın sağlam psixologiyası alt-üst olur danlıq nəticəsində. Deməli, şagirdin dəstəkləyici mühiti pozulur deməkdir. Bizdən də soruşur, hansı tələb pozmuşdur? Dəstəkləyici mühitin yaradılması, yəni C variantı. Ümumilikdə bir məsələyə də nəzər gətirim ki, artıq əvvəlki illərdə nisbətdə Naxçıvan Muxtar Respublikasında da sualların dərəcəsi qismən situasiyalara əsaslanacaq. Ona görə diqqətli şəkildə hazırlaşın. İstər ixtisasdan, istərsə də kurikulumdan situativ testlər daha çox üstünlük təşkil edəcək. Nəinki əzbərli bir növ belə deyək situasiyalar. Keçək indi növbəti testə. Kiçik summativ qiymətləndirmə nə zaman aparılır? Kiçik summativ qiymətləndirmə KSQD qısaldılmış formada. Gəlin baxaq, A-da yazıb ki, ilin yarım ilin əvvəlində. Xeyr, ilin yarım ilin əvvəlində aparılan diaqnostikdir. Bunu silirik. Gündəlik dərsdə bu formativdir. Ümumiyyətcə dərs söhbəti varsa formativdir. Çünki uşağı dərs boyu izləyir. Bölmə və bəhsin sonunda bəli, cavab C-dir. Niyə? Çünki summativ qiymətləndirmə yekun qiymətə nəticəyə əsaslandığı üçün bölmənin və yaxud bəhsin sonunda keçirilir. İndi D-də isə deyir ki, məktəbdən məktəbə, sinifdən sinifə keçəndə bu isə yenə də diaqnostikdir. Ona görə bunu da silirik. Dərsin sonunda bu da yenə də bayaq dediyim kimi dərs məsələsi varsa formativdir. Ümumiyyətlə məktəb daxili qiymətləndirmə istər müsahibə, istər test mərhələsində mütləq ki, düşən sual tiplərindəndir. Hələ ki, bu suallar rahatdır, amma sualların dərəcəsi daha da çətinləşdirilmiş formada ola bilər. Ona görə diqqətli formada hazırlaşın ki, yaxşı nəticə əldə edə biləsiniz. Keçdik növbəti sualımıza inteqrasiya ilə bağlıdır. Sualda deyir ki, inteqrasiyanın ən yüksək səviyyəsi olmaqla şagirdin məktəbdə öyrəndiklərini məktəbdən kənar aldığı məzmunla sintez edir. Qeyd olunan fikirlər inteqrasiyanın hansı səviyyəsinə aiddir? Baxın, burada açar sözümüz var. Məktəbdə öyrəndiklərini məktəbdən kənarda aldığı məzmunla. Yəni, biri var məktəbin içərisi, bir də var məktəbdən kənar. Məktəbdən kənar artıq uşağın şəxsi həyatıdır, həyatdır bir növ. Belə deyək ki, deyəcəyiz məktəb həyat deyil. Məktəb də həyatdır, sadəcə dərs mühitidir. Bir də var məktəbdən kənar artıq onun bir növ belə deyim ki, məktəbdə olmadığı müddətdə. Deməli, məktəblə məktəbdən olmadığımız müddəti əlaqələndiririksə, bu fənüstü inteqrasiyadır. Ümumiyyətlə, fənüstü inteqrasiyanın ən yüksək səviyyəsidir. Bax, burada da qeyd olunub ki, bu inteqrasiyanın ən yüksək səviyyəsi təbii ki, fənüstü inteqrasiyadır. Ən yüksək səviyyədən söhbət gedirsə, fənüstüdür. Fənlər arası 2 və daha artıq fənn arasında olan əlaqədir. Fənn daxili isə bir fənnin içərisində olan əlaqədir. Keçək növbəti suala. Hələ ki, bura kimi suallar rahatdır. Bir növ belə deyək, öyrənməyə əsaslanır. Sonra deyir, şəraitə görə təlim məqsədləri və strategiyalarda çevik dəyişiklik aparmağa imkan verir. Bu da təbii ki, diaqnostikdir. Niyə? Çünki biz bunu keçirdirik dərsinin əvvəlində və yaxud bölmənin əvvəlində və yaxud uşaq sinifdən sinifə, məktəbdən məktəbə keçəndə və beləcə biz bilirik ki,
Artıq bizim sinifimizdə, bizim şagirdimizin bir növ belə deyək, beynində, şagirdimizin bacarığında nələr var? Bunları bilib o bir növ belə deyim, əsnadan çevik dəyişikliklər eləyirik. Yəni cəld əlimizi tuturuq və bilirik ki, nəyi necə eləsək, şagirdi irəli apara bilərik. Yəni çevik dəyişiklik sözü varsa, olacaq diaqnostik A variantı. Keçdik növbəti testimizə. Bu təfəkkürlə bağlıdır. Gəlin baxaq. Deyir, tənqidi düşüncənin yaradıcı düşüncədən fərqi nədir? A-da deyir ki, tənqidi təfəkkür ideyaların təhlilini, bəli, tənqidi təfəkkürünü insan təhlil edir. Ümumiyyətlə, tənqidi təfəkkürünə tənqid etməyə qarışdırmayın, eyni şey deyil. Tənqid eləmək kiminsə haqqında pis danışmaqdır, doğru dildə desək. Tənqidi təfəkkür isə yaxşını və pisi nəzərə alaraqdan danışmaqdır. Bu da bizdən tənqidi təfəkkürü istəyir. Tənqidi təfəkkür, bəli, ideyaların təhlilinə əsaslanır. Yaradıcı təfəkkür isə yeni ideyaların yaranmasına ehtiva edir. Yəni, yeniliyə, kreativliyə. Cavab olacaq A. Məsələn, B-də deyir ki, yaradıcı təfəkkür əzbərləmək. Xeyr, yaradıcı təfəkkürdə əzbərləmək yoxdur, bu səhvdir, getdi. Tənqidi düşüncə uyğunluğa diqqət yetirir. Yaradıcı isə orijinallığı qiymətləndirir. Xeyr, tənqidi düşüncə uyğunluqdan əlavə bir növ belə deyim ki, təhlilə önəm verir. Ona görə bu da getdi. Hər ikisi innovasiya ilə nəticələnir. Xeyr, innovasiya ilə nəticələnən yaradıcıdır. Sonra indi E-də isə deyir ki, yaradıcı düşüncə pasiv. Xeyr, yaradıcı niyə pasiv olur? Aktivdir. Tənqidi düşüncə isə aktivdir. Xeyr, deməli, bu da buna görə səhv oldu. Keçdik növbəti sualımıza. Bu taksonomiya ilə bağlıdır. Taksonomiya da imtahanın əsas sual tiplərindəndir. Deyir, fərziyyənizin doğru olduğunu qarşı tərəfə inandırmaq və arqument toplamaq üçün internetdən araşdırma aparın. Deyir, bu Bloom taksonomiyasının hansı mərhələsinə uyğundur? Əslində, burada açar sözü çoxu deyir ki, əgər mən nə isə axtarıramsa, bu yaradıcılıq olacaq da, axtardım, tapdım. Xeyr. Burada məqam nədir? Deyir, fərziyyənizin doğru olduğunu qarşı tərəfə inandırmaq və arqument toplamaq. Ümumiyyətlə, inandırmaq və arqument toplamaq varsa, bu tənqidi təfəkkürlə bağlıdır. Və tənqidi təfəkkür də taksonomiyanın dəyərləndirmək mərhələsi ilə xüsusən bağlı olur. Deməli, cavabımız olacaq dəyərləndirmək. Həqiqətən də fikir verin, fərziyyənin doğru olduğunu qarşı tərəfə inandırıram, arqument toplayıramsa, internetdə həmin araşdırmanı aparıramsa, deməli, mən bu situasiyaya öz münasibətimdən, öz mövqeyimdən yanaşıram. Əgər öz mövqeyimizdən yanaşma varsa, təbii ki, doğru cavabımız olacaq dəyərləndirmə. Qeyd etdiyim kimi, taksonomiyalar içərisində dəyərləndirmə mərhələsi öz mövqeyinə yanaşmağı daha üstün tutan mərhələlərdən biridir. Cavab B. Keçək bu testimizə də baxaq. Bu da inteqrasiya ilə bağlı sütativ bir testdir. Deməli, şərtdə deyir ki, siz evdə suyu elektrik çaydanından bir neçə dəfə qaynadırsınız. Gün ərzində bu proses üçün elektrik enerjisi, sərfiyyatı və bunun ailə büdcəsinə nə qədər təsir etdiyini müəyyənləşdirin. Tapşırıq inteqrasiyanın hansı mərhələsidir? Çoxu fikirləşir ki, burada fənüstü inteqrasiya var. Xeyr. Fənüstü yoxdur. Çünki demir ki, get çaydanı qoy, çaydanı bir növ qaynat. Burada tətbiq yoxdur ki, mən götürüm bunu fənüstü. Burada deyir ki, bunu ilə elektrik enerjisi ilə, yəni bir növ fizika ilə ailə büdcəsi, büdcə hesablama riyaziyyata əsaslanır. Sanki fizika dərsi ilə riyaziyyat dərsini əlaqələndirib. Yəni, iki fənn arasında və yaxud ikidən çox fənn arasında əlaqə olanda hansı inteqrasiya olurdu? Fənlər arası, C variantı. Çoxu bunu fənüstünü də müəllim götürərdik deyirsə, xeyr, götürmərik. Niyə? Çünki fənüstü inteqrasiya xüsusən tətbiqə önəm verən inteqrasiyadır, dəyişikliyə əsasən. Ona görə mən burada fənüstü götürə bilmirəm. Yalnız fənlər arası, C variantı. Bu da sütativ maraqlı bir sual idi. Ümumilikdə belə deyim ki, ilk sertifikasiyada nisbətdə suallar daha asandı idi. Növbəti proseslərdə sütativ situasiyalar dayanılacağı bir növ belə deyim qənaətinə gəlirik keçirilən imtahanlar nəticəsində. Əgər siz də kurikulumu əzbərləmədən sütativ məsələlər üzərində öyrənmək istəyirsinizsə, kanalımıza abunə olun, ödənişsiz paylaşılan izahlardan xəbərdar olun. Lakin sistemli dərslərə qoşulub yaxşı nəticə əldə etmək istəyirsinizsə, əlaqə nömrəmiz aşağıdadır. 055 280 59 24.
Bu nömrəyə yazaraqdan da bizim dərslərimizə yazıla bilərsiniz. Sizlər də əzbərləmədən kurikulumu ən rahat, sadə formada mənimlə birlikdə öyrənə bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşmək ümidi ilə.